Herkəsə salam, kanalıma xoş gəlmişsiniz. Ötən gün sosial mediada bir video yayılıb, video izləyicilər tərəfindən həm tənqid edilib, həm də bir çox insanlar bu xanımın tərəfini saxlayıb. Böyük bir kütlə şəhidimizin ili çıxmadan ailə həyatı quran bu xanımı qınayıb. Müğənni Ayan Babakişiyeva da bu videoya şərh yazıb. Sonra durub hər şeydə müğənniləri qınayırlar. Real həyatda özləri nə edir, nə işlə məşğuldur, xəbərləri yoxdur deyə şərh yazıb. Allah şəhidimiz Fərrux Hüseynov və bütün şəhidlərimizə rəhmət eləsin. Əvvəla həqiqətə salam. Kimisə təqdir eləmək kimi bir niyyətim yoxdur. Sadəcə xanımdır, xanımı da təqdir eləyə bilmərəm. Onun nə yaşadığını heç kəs bilmir və heç kəsin onun barəsində nəsə demək bizə düşməz. Allah xoşbəxt eləsin. O da bir xanımdır. Xanım xanıma dəstək olmalıdır hər zaman. Belə bir şey deyim ki, yəni indiki oğlana sadəcə bir şey demək istəyirəm ki, əgər eşidirsə təbii ki, əgər görərsəm. Əgər bir insan 4 illik nişanlısına ili çıxmadan başqa biri ilə nişanlanırsa, hələ səni sevirəm sözünü sənə deyibsə, o adama inanma. İnan ki, ondan sənə xeyirli olmayacaq. Çünki bir insan 4 illik bu adamı sevəsən və o ilə əl-ələ görürsən və hər halda yan-bayan gəzəsi deyirsən, əlin tutacaqsa, bir nəyisə eləmən lazım, nişanlın çünki. Sonra onu unudub da başqa birini, bir il çıxmayıb əsiyanın. İli çıxmamış başqa biri ilə nişanlanan hələ belə xoşbaq pozada videolar paylaşırsa, Allah sənə axırı xeyr eləsin, qardaş. Nə deyim, inşallah xoşbaq bularsınız. Allah şəhidlər rəhmət eləsin.